Uşaqlıq dönəmində özünü göstərən zehni inkişaf yetərsizliyi, autizm sindromu, hiperaktivlik, qorxu və fobiyalar, yeniyetməlikdə davranış pozuntuları və zərərli vərdişlər, yetkinlik dövründə müşahidə olunan depressiya, stres, aqressiya və s. biləcəyimiz bir çox psixoloji narahatlıqlarla bağlı bütün sualların cavabını həftə içi 5 gün Logosla danışır psixoloqda alacaqsınız. Hər vaxtınız xeyir olsun, yurdumun gözəl insanları, ekran qarşısında olan və Xəzər televiziyasını izləyən hər kəsi salamlayıram. Logos Psixoloji və Nitkin Çaf Mərkəzinin təşkilatı dəstəyi Aminostil Dərman Preparatlarının sponsorluğu ilə danışır psixoloq izləyirsiniz, studiyada Vasif Akiflidir. Biz aminostili təklif edirik. Amin turşuları ilə zəngin, damcı formalı aminostil ilə uşaqlarınız sürətlə inkişaf edəcək, rahat qidalanacaqlar. Heç bir zərər olmayan bu məhlul immun sistemini gücləndirir və körpələrinizi müxtəlif xəstəliklərdən qoruyur. Uşaqlarda əqli və fiziki inkişafın, boyun uzanmasına və nitqin yaxşılaşmasına təsir göstərir. Aminostil yalnız uşaqlar yox, böyüklər də qəbul edə bilər. Aminostil sağlam inkişafın sağlam təməli. Məhlulu apteklərdən reseptsiz əldə edə bilərsiniz. Qaçır, vurur, qışqırır, ağırlayır. Davranış pozuntusu yoxsa davranışında pozuntu? Bəli, mövzumuz uşaqlarda davranış pozuntusudur. Logos Psixoloji və Nitkin İnkişaf Mərkəzinin Xırdalan filialının baş uşaq psixoloqu Ayşən Məmmədova və psixoloq Aynur Mustafayeva qonaqlarımızdır. Salamlayıram, siz xoş gəlmişsiniz. Salam, xoş gördük. Canlı yayımızda valideynləri maarifləndirməyə çalışacağıq. Təşəkkürlər. Deməli, mövzumuz uşaqlarda davranış pozuntusudur. Aktual bir mövzudur. Hansı ki, valideynlər bəzən davranış pozuntusu yoxsa davranışında pozuntu olduğunu ayırd edə bilmirlər. Ona görə də sizin kimi mütəxəssislərin dəstəyinə ehtiyacımız olacaq, ən azından biz ayrılan zaman ərzində. İlk sualıma keçmək istəyirəm. Davranış pozuntusu dedikdə nə nəzərdə tutulur? Davranış pozuntusu dedikdə ilk olaraq uşaqların daxili duyğularını, daxildə olan çatışmalarını davranışlarına yansıtması nəticəsində əmələ gəlir. Biz bilirik ki, uşaqlar dünyaya gələrkən davranış pozuntusu olaraq dünyaya gəlmir. Yəni, heç bir uşaqda davranış pozuntusu qeyd olunmur. Artıq uşağın müəyyən yaş mərhələlərində valideynlərlə və yaxud da ki, hər hansı bir daxilində duyğusal olaraq bir problem yaşayarkən artıq davranışlarında bir çox davranış pozuntularına rast gələ bilirik. Hansı ki, ən çox hallarda rastlaşırıq biz davranış pozuntularından dırnaq yemə fobi, müxtəlif qorxular, yalan danışma, uğurluq, təcavüzkar davranışlar, aqressiv davranışlar, yəni bunu kimi müxtəlif davranış pozuntularına biz rast gəlirik və davranış pozuntularının ilkin olaraq konsultasiyasında ilkin olaraq davranış pozuntularında biz rastlaşırıq, hansı ki, ən çox dırnaq yeyən uşaqlarla, aqressiv uşaqlarla. Yəni, buradan mən valideynlərə bir şey də bildirmək istəyərdim ki, yəni, davranış pozuntusu deyərkən o demək deyil ki, tək sözə baxmır, aqressivdir, bacısından dalaşır, qardaşından dalaşır. Bu, tək davranış pozuntusu budur. Xeyr, davranış pozuntusuları müxtəlif olur. Hansı ki, sidik qaçırtma, kaka qaçırtma, uşaqlarda olan müxtəlif növ qorxularda davranış pozuntusu kateqoriyasına daxil ola bilir. Aydındır, təşəkkür edirəm. Aynur xanım, davranış pozuntusunu yaradan səbəblər hansılardır? Səbəblər dedikdə daha biraz geniş anlam nəzərdə tutulur. Çünki mən öncə prenatal dövründən uşağın başlamaq istəyərdim. Çünki uşağın sinir sistemi hələ ana bətnində formalaşır. Biz deyirik, axı, ananın hamiləliyi necə keçirməsi birbaşa uşağın sinir sisteminə təsir göstərir. Artıq uşağımız, əgər ana hamiləlik dövründə narahat keçirdibsə, təbii olaraq bu uşaq dünyaya gələndə daha narahat olacaq, davranışında da müəyyən narahatçılıqlar özünü göstərə bilər. Eyni zamanda davranış pozuntusu yaş böhran dövrlərində xüsusi belə deyək, müəyyən kəskinliklər də yarana bilər həmin o kriteriya dönəmlərində. Məsələn, 3 yaş böhran dövrü var. Həmin bu yaş dövründə uşağımızda valideynlər bəzən müraciət edirlər ki, uşağımız daha kaprizlidir, qaydalara tabi olmur, müəyyən isterik hərəkətlər edir. Biz o zaman valideynə yaş dövrlərini, böhran yaş dövrlərini izah edirik. Çünki 3 yaş dövrü özü uşağın körpəlik yaş dövründən məktəbə qədər dövrə keçid dövrüdür. Təbii olaraq fəaliyyət növünün dəyişməsi bilə uşağımızın davranışına təsir göstərir. Daha sonra 7 yaş dönəmində də uşağımızın davranışında müəyyən dəyişikliklər özünü göstərə bilər. Çünki artıq
uşağımız məktəbə qədər dönəmindən fəaliyyət növü dəyişir, təlim fəaliyyətinə keçir. Yəni, neçə yaşdan başlayırıq? 6 yaş dediniz, 7 yaş dediniz. Neçə yaşdan başlayır artıq bu müşahidə edilməyə ki, bu yaş dönəmində artıq bu əlamətlər varsa, əksər valideynlər daha çox, yəni 3 yaş dönəmindən artıq müraciət etməyə başlayırlar. 3 yaş dönəmindən başlayırlar. Daha çox nə ilə müraciət edirlər? Daha çox ön planda isterik hərəkətlər, qarşı durma, qaydalara tabi olmama, müəyyən kobud sözlərdən istifadə etmək, valideynin qoyduğu tələblərlə razılaşmamaq, daha çox bunlarla müraciət olunur bizə. Aynen də. Dəyərli izləyicilərimiz, bilməniz vacib olan məsələləri müzakirə edirik. Elə bu fürsətdən istifadə edib, bilməlisiniz rubrikamıza keçid almaq istəyirik, çünki siz bunları həqiqətən də bilməlisiniz. Əziz valideynlər, əgər evladınızda sizin diqqətinizə, müntəzəm məsləhətlərinizə rəğmən arzu olunmaz davranışlar varsa, əgər evladınız daima aqressiya sərgiləyirsə, evladınızda yalan danışma halları, evdən qaçma, əsassız qorxular, dırnaq yemə, barmaq əmmə, alt islatma, bu kimi hallar müşahidə edirsinizsə, siz bilməlisiniz ki, bu davranış pozuntusunun əlamətləridir. Əziz valideynlər, yaxşı olar ki, siz bu uşağınızın qəbul edilməz davranışlarını müşahidə edəsiniz və bunu nəyə görə etdiyini psixoloji nöqtəyi nəzərdən başa düşməyə çalışasınız və bu uşaqları tətikləyərək daha böyük fəsadlara yol açmayasınız. Verilişimizə Logos Psixoloji və Nitqin Kişaf Mərkəzinin təşkilatı dəstəyi ilə baxırsınız. Logos Psixoloji və Nitqin Kişaf Mərkəzində yüksək ixtisaslı mütəxəssislər tərəfindən sağlamlıq imkanları məhdud olan Down sindromu, autizm, zəka inkişafı yetərsizliyi, ümumi inkişaf ləngiməsi, çəkələnmə, nitq qüsuru, özgüvən, əksikliyi, hiperaktivlik, davranış pozuntusu, məktəb fobiyası kimi bir çox narahatlıqlardan əziyyət çəkən uşaqlar üçün müalicəvi məşğələlər təşkil olunur. Mərkəzdə yaş məhdudiyyəti olmadan vətəndaşlar üçün peşəkar psixoloq, loqoped, pedaqoq, müalicəvi masaj və idman məktəbə qədər hazırlıq xidmətləri göstərir. Uşağınızda hər hansı bir psixoloji narahatlıq və ləngimə varsa, mərkəzin istənilən filialına müraciət edə bilərsiniz. Həmçinin ailə və qrup terapiyaları üçün ixtisaslaşmış mütəxəssislər, böyüklər üçün klinik psixoloqlar Logos Psixoloji və Nitqin Kişaf Mərkəzində xidmətinizdədir. Psixoloji sağlamlığınızı Logosa etibar edin. Digər sponsorumuz Unity Kampaniya şirkətinin aminosil dərman preparatıdır. Aminosil dərman preparatı əvəz olunan və əvəz olunmayan zülal kompleksindən ibarətdir. Nervoloji statuslu uşaqlara əsəbilik, yuxusuzluq hallarında iştah zəifləməsi, boydan geri qalan, immunitet, yaddaş zəifliyi, çəkidə olan uşaqlara nitqin gecikməsi və kəkələmə, xroniki xəstəliklər keçirmiş uşaqlara əməliyyatdan sonra sağlama müddətində və bir çox xəstəliklərin müalicəsində uşaqlarla yanaşı böyüklərə də tövsiyə olunur. Qeyd edim ki, bütün apteklərdən reseptsiz əldə edə bilərsiniz. Dəyərli izləyicilərimiz, ekranda gördüyünüz 404-31-10 nömrəsi. İxtiyarınızdadır, canlı bağlantıya zəng vurun, mütəxəssislərimizə suallarınızı verə bilərsiniz. Həmçinin 050-325-46-48 WhatsApp nömrəmizdən suallarınızı bizə yaza bilərsiniz. Mövzumuz uşaqlarda davranış pozuntusudur. Studiyada qonaqlarımız Logos Psixoloji və Nitqin Kişaf Mərkəzinin Xırdalan filialının baş uşaq psixoloqu Ayşə Məmmədova və psixoloq Aynur Mustafayevadır. Yenidən qayıdaq mövzumuza. Maraqlı mövzudur, aktual mövzudur. Əslində uşaqların davranış pozuntusu az öncə aforizmdə də vurğuladıq. Davranış pozuntusu mu, davranışında pozuntu mu? Yəni bu əslində anlayışı açmaq istəyirəm bu biz ayrılan zaman ərzində. Söz gedən problemdə neçə yaş aralığında özünü göstərə bilir pozuntular? Davranış pozuntuları ümumiyyətlə biz əgər uşağa davranış pozuntusu deyiriksə, bu yaş mərhələləri çox vacibdir. Çünki məsələn yalan danışan uşaqları götürsək, 3-6 yaş aralığında uşaqlarda, 3-5 yaş aralığında uşaqlarda təxəyyül inkişaf elədiyi bir dönəm olur. Yəni burada fantaziyalar həddən artıq çox inkişaf elədiyi üçün uşaqlarda müxtəlif növ yalanlara rast gələ bilərik. Mən onların xəyali dostları ola bilər, xəyali nələrsə canlandırıb danışa bilərlər. Amma hansı ki bu yalanlar artıq 7-11 yaş 7-dən sonra başlayırsa, bunu artıq biz yalan olaraq qiymətləndirə bilirik. Uşaqlarda rastlaşdığımız yalanlara, uğurluğa, yəni bunların biz səbəbini araşdırarkən ilk əvvəl valideynlərlə ilkin konsultasiya keçiririk və ilkin konsultasiyada əsas olaraq valideynlərdə biz səbəb axtarırıq. Çünki əgər uşaq tutaq ki, yalan danışırsa, burada ilk əvvəl valideynlər dayanıb düşünməlidirlər ki, mənim uşağım niyə yalan danışır və yaxud da ki, mənim uşağım niyə uğurluq edir. Çünki hamısının kökündə yatan psixoloji səbəblər vardır. Ki, tutaq ki, yalan danışırsa əgər, ya uşaqlarda model, valideynlərdə model götürürlər. Biz, Ayşə xanım, bu mövzunu hər dəfə danışırıq və hər dəfə də burada müdaxilə edirik. Bəs ailədə yoxdursa?
ailədə yoxdursa, artıq uşaqda tutaq ki, yalan danışma hallarına qeyd olunursa, uşaq burada müdafiə məqsədi ilə yalan danışa bilər. Hansı ki, ailədən çəkinir, qorxur. Tutaq ki, valideynlər, məsələn, uşaq hər hansı bir səhv eləyirsə, valideynlər həddən artıq avtoritar bir ailədirsə, ailə modeli olaraq, burada uşağa həddən artıq reaksiya göstərirsə, uşağın elədiyi səhvi cəzalandırırsa, onu töhmət verirsə, bu artıq uşaqda yalanla, növbəti dəfə yalanla qarşılaşacaq. Özün çünki, bəli, özünü müdafiə eləməyə çalışacaq ki, hər hansı bir cəza ilə üzləşməsin. Aydındır. Aynur xanım, bir sual vermək istəyirəm. Davranış pozuntusu deyirik. Məsələn, bir uşaqda davranış pozuntusu bilirik ki, 6 ay müddətində psixiatrlar tərəfindən müşahidə olunur. 6 ay müddətində davamlı olaraq varsa artıq diaqnozu göstərə bilərik ki, uşaqda bu davranış pozuntusudur. Bəs məsələn, bir uşaq evdə valideynlər daha çox nəyə müraciət edir psixoloqlara? Dişləyir, tüpürür, bir xırdalardan deyəcəm hələ. Bir uşaq evdə bunu eləyir, məktəbdə eləmir. Və məktəbdə eləyir, evdə eləmir. Fərqli-fərqli yerlərdə eləyirsə. Yəni, biz bir davranış pozuntusu məkana, zamana və mühitə görə dəyişmədən ardıcıl olaraq edilən davranışlara aiddir. Bəs bu uşaq bunu eləmirsə, məktəbdə məsələn tüpürür, evdə tüpürmür. Bu davranış pozuntusu sayılır mı? Bəli, bu sayılır. Bunu da vurgulamaq istəyirəm ki, sizin dediyiniz kimi davranış pozuntusunun ictimailəşmiş, ictimailəşməmiş növləri də var ki, sizin dediyiniz kimi. Yəni, bəzən evdə olmur, amma çöldə özünü göstərir və yaxud tam əksi çöldə ola bilər, evdə olmaya bilər. Bu zaman yaranma səbəbini araşdırırıq. Çünki uşağımızın yəni evdə tərbiyəsindən əlavə bir sosiuma, yəni cəmiyyətə qoşulur. Onun yəni, belə deyək, bir çevrəsi var, oynadığı uşaqları nəzərə alırıq, kimlərlə oturub durur, hansı cəmiyyətdən nələri götürür. Yəni, bunlar da birbaşa uşağımızın davranışına təsir göstərir. Mütləq bunlara da nəzər yetirməliyik. Xəttə izləyicimiz var. Alo. Alo. Alo, salam. Salam, hər vaxtınız xeyir olsun. Mən uşaqla bağlı şey eləmişəm. Elə bir qızdır, iki qızdır. Birinin 10 yaşı var, birinin 11 yaşı. Körpə vaxtı apardım, balaca qızı aparata saldırdıq, elədik, biraz macil ətdirdim. Elə bir dedi, inkişaf zəhsi. Də elə bir zadında inkişaf zəhsi başda. Amma böyük qızda heç nə çıxmır. Amma bəzi hərəkətlər var, məni elə bir açmır. Bak, indi böyük qızda 11 yaşı var. Gəlib bugün ayaqqabını soyunur, məsəl üçün belə rahat soyunur. Deyəsən, bunu eləmək olmaz, yəni eləyir. Yəni, o uşaqda nəyəsə bir problem ola bilər? Bəli, çox sağ olun, sağlığınız üçün. 9 və 11 yaş qeyd elədi xanım, yaş aralıqları 2 yaşdır. Yəni, 11 yaşında uşaq ola bilsin ki, yaşına uyğun hərəkətlər eləmirsə, onu qeyd elədi. Yəni, inkişafdan heç bir problem yoxdur, amma davranışlarında problemlərimiz var. Burada bacısının qısqançılıq da ola bilər. Çünki uşaqlarda biz çox tez-tez rastlaşdığımız bir haldır ki, xüsusilə 2-3 yaş aralığında uşaqlar dünyaya gəlirsə, qısqançılıq yaranır və bu qısqançılığın artıq dillərinlə deməsələr belə davranışlarınla aqresiv formada bir üzə verməyə başlayırlar. Kiçik olan böyüyü qısqanır? Daha çox böyük olan kiçiyi qısqanır, amma kiçik olan böyük qısqandığı hallarına da rast gələ bilirik. Daha çox böyüklərdə görürük, çünki 3 yaşına qədər, 2 yaşına qədər o nazla, qəmzə ilə oynadılır, böyüdülür, hər istədiyi olunur. Yəni, burada məsuliyyət əslində valideyn də aləmadır. Çünki hansına daha çox diqqət, qayğı göstərirsə. Və o artıq onun diqqət mərkəzində olmaq istəyi üstə gəlir və burada artıq bacısını qısqanmağa başlayır. Çünki körpə istər-istəməz qayğıya ehtiyac duyduğundan valideynin diqqəti yönəlir körpəyə və o sevilmədiyini düşünərəkdən başlayır aqressivlik göstərməyə valideyninə qarşı. Burada valideynlərə çox böyük məsuliyyət düşür, nədə? Biz valideynlər olaraq, ümumiyyətlə valideynlərimizdə belə bir hal olur ki, məhkəmə qururlar uşaqlar arasında. Sən böyüsən, bunu eləmə, o balacadır. Sən artıq ona bir böyüdüyünü, artıq bacısının balacı olduğunu yükləyirlər və onu günahlandırırlar ki, sən böyüsən. Amma halbuki o da özü üçün uşaq olduğu üçün və digər bacısına qarşı daha da aqressivləşir. Yəni, bunlar istəyirlər yaxşı eləsən, valideynlər düzgün bilib səhvlər eləyirlər. Və yaxşı eləmək niyyətindən daha da vəziyyəti çətinləşdirirlər. Və burada ola bilsin ki, qısqançılıq halları var. Aydındır. Mən bir nüansa toxunmaq istəyirəm. Deməli, izləyicilərimiz yazırsınız, zəng edirsiniz. WhatsApp üzərindən yazdığınız mesajlara vaxt baxımından çatdırıb cavab verə bilmədiyimiz halda mütəxəssislərimiz mütləq sizə dönüş eləyib cavab verəcəklər. Və həmçinin zənglərdə sizə bacardığımız qədər bu bizə
ayrılan zaman ərzində cavab verir, amma mütləqdir ki, siz isə yaxın olan Logos Psixoloji və Nikdi İnkişaf Mərkəzinin filiallarına yaxınlaşıb mütəxəssis dəstəyi alasınız. Elə bu fürsətdən istifadə edib qeyd edim ki, sabah sizdə Xırdalan filialında ödənişsiz konsultasiya olacaq, ödənişsiz qəbuldur və logopedik, psixolojik və psixoloq müayinəsi olacaq ödənişsiz. Psixoloji ilkin konsultasiyalarımız ödənişsizdir. Psixoloji, logopedik və digər idman müayinələrdən keçilə bilərlər. Və həmçinin qeyd edeyim ki, Əziz Mingəçevir və ətraf bölgə sakinlərinin nəzərinə çatdırmaq istəyirəm. Oktyabr ayının 6-sı həftənin bazar günü saat 11-də Mingəçevir şəhərində fəaliyyət göstərən regional hospitalda Logos Psixoloji və Nitkin İnkişaf Mərkəzinin Bərdə filialının yüksək ixtisaslı mütəxəssisləri uşaq və böyüklər üçün ödənişsiz müayinələr aparacaq. Yaş məhdudiyyəti olmadan hər kəs müraciət edib aksiyadan yararlana bilər. Ətraflı məlumat və qeydiyyat üçün 050 878 46 48 070 228 77 71 nömrələri ilə əlaqə saxlaya bilərsiniz. Anuxam, sizə sual vermək istəyirəm. Hansı ailələrdə daha çox uşaqların davranış pozuntuları müşahidə olunur? Ailə modelinə az öncə Ayşə xanım toxundu. Bəli. Birbaşa uşağımızın, yəni ailənin hansı formada deyək ki, uşağımız tərbiyə olunur, birbaşa təsir göstərir. Məsələn, deyək ki, əgər avtoritar üslubda valideynimiz evladımıza yanaşırsa, təbii olaraq evladımızda özgüvən əksikliyi olacaq, deyək ki, öz istədiklərini bildirə bilməyəcək, müəyyən davranışında narahatçılıqlarla rastlaşacaq, amma bu müəyyən bir dönəmdir. Hardasa 6-7 yaşından sonra uşaqlarda daha çox üsyankar, çünki gördüyünü başlayır təqdim etməyə. Yəni, necə tərbiyə olunursa, o da ətrafdakı insanlarla bir növ model alır, yəni ailə üzvlərini. O formada da davranmağa başlayır. Və yaxud laqeyd ailə modelinə nəzər yetirsək, laqeyd ailə modelində necədir? Valideyn istər evladının rejimindən tutmuş, yəni hər hansı bir bacarıqların öyrədilməsinə qədər təlim tərbiyəsinə belə deyək, diqqət yetirmir, laqeyd yanaşır. Təbii olaraq belə bir ailə modelində tərbiyə alan evladımızın davranışında da düzgün olmayacaq, ictimai yerlərdə özünü apara bilməyəcək, qaydalara tabi olmayacaq. Yəni, bunlar birbaşa bir-biri ilə əlaqəlidir. Mütləq valideyn, yəni evladını bir növ demokratik ailə modelindən örnək götürərək, yəni tərbiyə etməlidirlər. İstər qaydaları qoymaqda, istər evladı ilə bərabər vaxt keçirtməkdə, evladını dinləməkdə mütləq qarşılıqlı bir sevgi üzərində qurulmalıdır. Aydındır. Ayşə xan, biz hər zaman nəyin üzərində dayanırıq? Valideynlər bunu bilməlidir, etməlidir, mütləq müşahidə olunmalıdır. Bu tərəfləri sayırıq. Bəs valideynlərimizin özlərinin doğru bilib etdikləri yanlışlar hansıdır uşaqların tərbiyəsində ki, gətirib hansısa fəsadlara çıxardır? Sırf davranış pozuntusunda doğru bilib etdikləri yanlışlar hansılardır? Bəli, uşaq çox hallar belə rastlaşırıq ki, valideyn müxtəlif növ cəza yöntəmləri seçir özünə, uşağı tək ayaq üzərində saxlamaq, qaranlıq otağa salmaq və yaxud da ki, hər hansı bir şiddətlə düşünürlər ki, daha yaxşı nəticə əldə edəcəklər və təbii ki, burada uşağın şəxsiyyətini alçaldırlar, özgüvənini sındırırlar və uşaqlarda davranış pozuntuları get-gedə daha da çoxalmağa başlayır. Və burada ondan əlavə nənə-baba yanında böyüyən uşaqlara mən toxunmaq istəyərdim ailə tərbiyəsində. Valideynlərin ən çox şikayət elədiyi, xüsusən də anaların şikayəti ondan ibarət olur ki, yəni mən olmaz deyirəm, nənəsi qıymır, hə deyir və yaxud da ki, babası istədiyinə hər şeyi alır. Metod. Bəli, burada o zaman nə yaranır? İkili tərbiyə yaranır. Artıq uşaq ananın yanında başqa cür olur. Babanın görəndə, nənənin görəndə tamam başqa cür olur. Və uşaq olar olmazı artıq çaşdırır. Aydındır. Xəttə izləyicimiz var. Sevdə xanım xəttə olmalıdır. Alo. Salam. Salam. Hər vaxtınız xeyir. Mənim oğlumun 9 yaşı var oraya. O biraz elə bir ki, məktəbdə ya və xud evdə çox yaxşı özünə aparır, danışır, gülür, oynayır qardaşıyla. Amma həm də o evdə balaca bir qardaşından əlavə bir uşaq gəlsə, hardas 5 yaşından uşaq yuxarı, o sakit oturacaq, o çıxıb gedənə qədər. Onun ünsiyyət qurmayacaq. Məktəbdə də uşaqlarla ünsiyyət qurmur. Sadəcə baxır, utanırmı deyim, xasiyyətidirmi, bu belədirmi, yoxsa nədir bilmirəm də. Yəni, onu bilmək istəyərdim ki, bunun üstünə düşmək lazımdır, yoxsa utancaqlıqdan, xasiyyətdən irəli gəlir.
Ayşe xanım, sualınız var izləyici? Xeyr, çox sağ olun sualınıza görə. Cavablandırım mən. Ümumiyyətlə, uşaqlar əgər evdə, ailədə, ananın, atanın yanında olarkən çox cəmiyyət içərisində çıxmırsa, televiziya qarşısında çox qalırsa, yəni bir ünsiyyət problemi yarana bilir. Təbii ki, bu normal bir hal deyil. Yəni, uşaq görünür ki, uşaqlarla uşaq görərkən daha da sevinər, daha da aktivləşər. Əgər burada hər hansı bir ünsiyyət problemi yaranırsa, uşaqla ünsiyyətdən qaçırsa, deməli burada bir hər hansı bir psixoloji narahatlıq var. Ən çox da öz güvən əksikliyi olan zaman uşaqlarda biz sosiallaşa bilməmək, ünsiyyət problemindən qarşılaşa bilirik. Əgər valideyn çalışsın, çalışdığı qədər çox cəmiyyətə çıxarsın, bağçaya, əgər bağça yaşlısa bağçaya qoysun, məktəbdirsə, artıq burada məktəb dönəminə qədər gəlib o ünsiyyət problemi yaranıbsa, burada mütəxəssis dəstəyi almağı şərtdir. Bəli, ən vacibini onun hər zaman toxunur ki, mütləq yaranma səbəbləri araşdırmaq lazımdır. Çünki valideynlərimiz o barədə bilgisiz olduqlarına görə o korreksiya işlərinin necə aparılmasını bilmirlər. Aynur xanım, sizə bir sualım var. Uşaqların davranış pozuntuları onların akademik, yəni pedaqoji bacarıqlarına və sosial bacarıqlarına təsir edirmi? Əlbəttə ki, təsir göstərir. Əgər davranış pozuntusu varsa, deyək ki, evladımız məktəbdə özünü normal aparmırsa, parta arxasında düzgün oturmursa, təbii olaraq onun pedaqoji akademik biliklərinə də birbaşa təsir göstərəcək. Çünki dərhal onun da diqqət dağınıqlığı müşahidə olunacaq, müəllimlərdən müəyyən şikayətlər eşidəcək ki, dərs dinləmir, müəyyən kobud hərəkətlər edir və yaxud dərs vaxtı digər işlərlə məşğuldur, müəllimi dinləmir. Birbaşa onun akademik biliklərinə də birbaşa təsir göstərir. Aydındır. Ayşə xanım, vurğulayırdıq az öncə, valideyn zəng gəldi, biz o məsələni biraz qısaltdıq. Valideynlərin burada rolu nədir, nəyə diqqət etməlidirlər, daha çox məsuliyyət kimin üzərində uşaqların davranış pozuntusunu müşahidə etməyi deməyək də, daha çox müşahidə edib bəlli etdikdən sonra, məsələn, mütəxəssisə müraciət edirik. Bəzən biz dünənki buraxılışımızda da bunu vurğuladıq. Valideynlər daha çox düşünürlər ki, bir mütəxəssisə yönəldiksə, uşağı artıq bir rehabilitasiyaya verdiksə, hər şey bizdən keçdi. Artıq hər şey mütəxəssisin və müəssisənin boynunda qalmalıdır. Burada bu uşaqların davranış pozuntusunda valideynlər daha çox hansı nüanslara diqqət edərək mütəxəssislə paralel bu işi apara bilir? Bəli. İlk əvvəl təbii ki, valideynlərin özləri düzəldə bilirsə, lap gözəl. Amma düzəldə bilmirsə, çox gecikdirmədən, emosional kontaktlarını çox korlamadan. Çünki ana ən çox şikayət edir. Sevirəm olmur, cəzalandırıram olmur. Mən artıq bilmirəm necə rəftar edim və burada artıq uşaqla ananın emosional kontaktı korlanır və uşaq artıq ana saymır. Yəni ana da deyir, danışır, amma yenə də öz bildiyini eləyir. Burada ən çox doğru bilinib elədikləri yanlışlar nələrdir? Tutaq ki, olmaz deyirsə uşağa, bu olmaz, bu gün olmaz olursa sabah bir qonaq gəlir, bir ananın öz işi olur. Həmin tutaq ki, telefondan oynamaq olmaz. Həmin telefona icazə verir baxma. Tutarlı davranışlar sərgiləmir ana. Və burada başlayır uşaqda da uşaq çaşdırır ki, hansı davranış olar, hansı davranış olmaz. Çünki uşaqların analiz etməsi tam formalaşmadığı üçün burada qarışdırırlar. Və uşaqlarda bir çaşqınlıq yarana bilir. Aydındır. Hətta bir izləyicimiz var. Leyla xanım. Alo. Salam. Salam, hər vaxtınız. Mənim sualım oğlumla əlaqəlidir. 16 yaşı var. Buyurun, buyurun, biz seçdirik. 16 yaşı var, deməli, bu maraqsızdır ona heç nə. Yəni, müəllim yanına çox belə də gedir, ancaq ki, çox belə, mən onda bir istək arzu görmürəm, məcburiyyət qarşısında gedən kimi gedir. Yalan danışır ondan sonra, bəzən də əl-əyriliklər hiss eləyirik. Yəni, necə davranmalıyam mən ondan? Çünki xahişlə xahiş eləyirəm, başa salıram, bəzən çox ciddi, bəzən tədbir görmək məcburiyyətində qalıram, söhbət eləyirəm. Ancaq ki, bir nəticəyə gələ bilmirik. Aydındır. 16 yaşı var, istəhsizlik, təhsilə. Aha, 16 yaşı var, artıq yeni yetməlik dönəmdə başlayıb uşağımızda və uşaqlarda təhsilə dərs oxumağa bir maraqsızlıq varsa, bir istəhsizlik varsa, burada ya uşaqlarda düzgün rejim bərpa olunmayıb. Çünki indi texnologiya dönəmi olduğu üçün telefona meyil daha çox olur, kompüter oyunlarına meyil daha çox olur və burada onlara nəzarət olunmalıdır. Biz araşdırmalıyıq ki, gün ərzində nə qədər telefonun
oynayır, gün ərzində nə qədər kompüter oyunları oynayır. Və burada əsas məsələ də ondadır ki, uşağın diqqət yayınıqlığı var ya yoxdur. Çünki bəzən diqqət yayınıqlığı olan uşaqlarda dərsi qavrama prosesi çətin olur. Əslində, izləyicinin sadaladığı nüanslara diqqət yetirsə, ciddi bir problem var. Bəli, əlbəttə ki, var. Çünki artıq o abituriyentdir və hazırlaşır universitet üçün və burada oxumada problem yaşayırsa, valideynin qulağı azmırsa, burada mütləq mütəxəssis dəstəyi almalıdır. İndi uşağın məqsədləri də araşdırılmalıdır. Və ən əsası bastırılmış duyğular, ailədə uşaqla valideyn arasındakı emosional kontaktın pozulması nəticəsində bastırılmış duyğular. Ki, niyə görə valideyni dinləmək? Bəli, yeniyetmə dövründə çox böyük bir təhlükə gətirib çıxardır. Ona görə də valideynlər bundan bağlı çox diqqətli olmalıdırlar. Çox təşəkkür edirəm. Vaxtımız çox az olduğundan sizlə bu mövzunu tam geniş müzakirə edə bilmədik, amma növbəti həftələrdə davamlı mütləq edəcək. Dəyərli izləyicilərimiz, qeyd etmək istəyirəm ki, psixoloq nə həkim deyil, nə müəllim. Ona tərbiyə etmir, nə müalicə etmir. O məsləhətçidir. İnsanın özünü öz qüvvəsinə inandıran məsləhətçi. Məsləhəti Doğru Ünvandan və Peşəkardan alın. Logos Psixoloji, Nitq və İnkişaf Mərkəzi. Doğru olan bütün yollar Logosdan keçir. Sabah eyni zamanda, eyni məkanda görüşmək ümidi ilə.